Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Hazırda Ermənistanda əsir saxlanılan və ağır işgəncələrə, qeyri-insani rəftərə məruz qalan azərbaycanlı hərbiçilər bu ölkənin Milli Təhlükəsizlik Xidmətinə təhvil verilib. Oxu24.com Sputnik Armeniya istinadən xəbər verir ki, bu barədə Ermənistan polis idarəsindən bildirilib. Qurum məsələ ilə bağlı əlavə açıqlama yaymayıb. Qeyd edək ki, Azərbaycan ordusunun əskərləri 2004-cü il təvəllüdlü Bəbirov, Akşin, Qabiloğlu və 2003-cü il təvəllüdlü Axundov, Şeyin, Əhliman oğlu bir neçə gün öncə Naxçıvan Muxtar Respublikasının Şahbuz rayonunun Ermənistanla sərhəd ərazisində əlverişsiz hava şəraitində məhdud görmə səbəbindən itkin düşüblər. Ermənistan Müdafiə Nazirliyi aprelin 13-də Azərbaycan əskərlərinin Ermənistanda saxlanıldığını etiraf edib. Sosial şəbəkələrdə və Ermənistan mediasında ermənilərin əsir götürdükləri Azərbaycan hərbiçisini döymələri, ona ağır işgəncə vermələri ilə bağlı görüntülər yayılıb. Əsir və itkin düşmüş qrov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyası Azərbaycan ordusunun itkin düşən iki əskəri ilə bağlı beynəlxalq təşkilatlara müraciət edib.